Zəncilan rayonunun Dəlləşli kəndindəyik. Bura gəlməyimizin səbəbi Təranə xanım və qardaşı Çingiz bəyin öz atababa yurdlarını ziyaret etmək arzusudur. Təranə xanım, 29 ildən sonra öz atababa yurdunuzdasınız. Hansı hissləri yaşayırsınız? Bu hisslər o qədər dərin hisslərdir ki, mən 17 yaşında bu kəndi kənddən məcburi köçkün düşdük. O vaxt burada bizim 3 otaqlı evimiz vardı, heyvanımız vardı. İndi 29 ildən sonra qayıdıb gəlmişik, çox çətin bir hisslərdir. 2 il olar demək olar ki, torpaqlarımız işğaldan azad olunubdur. Mən hər gün yuxularımda öz kəndimizi, öz elimizi, obamızı görürdüm. Nə nəhayət ki, öz arzuma çatmışam. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə şəfa versin. Bu torpaqların azad olunmasında kimin əməyi varsa, başda Ali Baş Komandan İlham Əliyev olmaqla, hər kəsə öz dərin təşəkkürümü bildirirəm. Biraz həyəcanlıyam, yəni bunlardakı... Allah hər kəsə qismət eləsin, öz torpağına qayıtsın, hər kəsə. O bizim baseynimiz. Onlar bir tərəfdən bu torpaqlara ayaq basmağın qürurunu yaşasalar da, bir tərəfdən də qarşılaşdıqları mənzərə qarşısında çox kədərlidirlər. Necə deyərlər, bir gözləri gülürsə, digər gözləri ağlayır. Mən 1980-ci ildə bu evdə doğulmuşam. Zəncilan rayonunun Dəlləli kəndində. Bu evdə 13 yaşına qədər burada yaşamışıq. Hal-hazırda həm sevincliyi, həm kədərliyi. Sevincliyi ona görə ki, 30 ildən sonra gəlib çıxmışıq bu evimizə. Çox çətindir. Dağıdılmış vəziyyətdədir. Erməni vandallığına məruz qalıbdır bu ev. Çox çətindir danışmaq. Mən bunun böyründəki otaqda yaşamışam. 13 il o otaqda yaşamışam, o otaqda qalmışam. Böyümüşəm, dərs oxumuşam. Buradan ilk dəfə məktəbə getmişəm, birinci sinifə getmişəm bu evdən. İndi 30 ildən sonra gəlib çıxmışıq öz ata-baba ocağımıza. Deməli, balaca olan vaxtı yığıb gətirib burada əkmişdik ki, həyatımızda Novruz gül olsun. Bu yana həyatdə bitmir, o dağlarda, daşlarda bitən yürüdür. Həmişə kolun dibində bitirdi, oradan yığıb gətirib əkmişdik ki, həyatımızda olsun. Nə gözəldir. Bağlayalım, süt.